Salam dostlar, bugün çox maraqlı bir mövzuya baxacağıq. Qidalanma və nizam-intizam. İlk baxışdan heç bir əlaqəsi yoxmuş kimi görünür, elə deyilmi? Amma inanın ki, uğurun əsl sirri məhz bu ikisinin birləşməsində gizlənir. Gəlin görək necə. Yəqin ki, çoxumuza tanış bir hissdir, ha? Böyük planların, xəyalların var, amma səhər yuxudan duranda sanki o enerjini, o fokusu tapa bilmirsən. Əgər belədirsə, heç narahat olmayın, tək deyilsiniz. Cavab çox vaxt heç ağlımıza gəlməyən bir yerdə gizlənir. Bizim təməlimizdə. Deməli, hər şey enerjidən başlayır. Uğura gedən yolda bizim birinci, ən vacib sütunumuz qidalanmadır. Amma dayanın, burada söhbət sadəcə qarın doyurmaqdan getmir. Söhbət bədənimizi bir maşın kimi strateji olaraq yanacaqla təmin etməkdən gedir. Yaxşı, bəs bu sağlam qidalanma deyilən şey əslində nədir? Təsəvvür edin, bədənimizə gün ərzində enerjini damcı-damcı yox, bərabər şəkildə paylayan bir sistem qururuq. Məqsəd nədir? Sadəcə ac olmamaq deyil, həm də beynimizi itiləmək, bədənimizi gücləndirmək və xəstəliklərdən qorunmaq. Yəni, keyfiyyətli yanacaq. Bəs bu güclü enerji təməlini necə qurmaq olar? Baxın, bunun üçün 6 sadə prinsip var. Birincisi, çeşidlilik. Yəni, bədənə bütün lazımi alətləri vermək lazımdır. Sonra, kalori nəzarəti və kiçik porsiyalarla yemək. Bu, enerjimizin gün ərzində qəfil qalxıb düşməsinin qarşısını alır. Üstünə də zülal, sağlam yağlar, təzə meyvə tərəvəz əlavə edirik və tarazlığı tamamlayırıq. Və ən gözəli nədir bilirsiniz? Bu qaydalar daşdan deyil. Hər kəs öz yaşına, aktivliyinə görə bunu özünə uyğunlaşdıra bilər. İndi isə keçək ikinci, bir o qədər də vacib sütunumuza. Yaxşı, tutalım ki, bizim super yanacağımız var. Bəs o yanacaqla hara gedəcəyik? Bax, nizam-intizam məhz o yanacağı hara və necə istifadə edəcəyimizi müəyyən edən bir sükan, bir istiqamət vericidir. Çoxları nizam-intizam deyəndə ağlına sərt qaydalar, məcburiyyət gəlir. Amma əslində elə deyil. Nizam-intizam sadəcə hədəflərimizə çatmaq üçün özümüzə qoyduğumuz bir çərçivədir. Bu çərçivə bizə yol göstərir, dağınıqlıqdan qoruyur. İstər dərsdə olsun, istər işdə. Əslində nizam-intizam elə gündəlik həyatımızdakı çox sadə vərdişlərdə gizlənir. Məsələn, işə və ya dərsə vaxtında getmək, tapşırıqları vaxtında və məsuliyyətlə yerinə yetirmək. Bunların hamısı nizam-intizamın kiçik amma çox güclü təzahürləridir. Və ən maraqlısı odur ki, bu vərdişlər həyatımızda bir nizam yaratdığı üçün əslində stresi də azaldır. Çünki hər şeyin nəzarət altındadır. Yaxşı, gəldik ən maraqlı yerə. Bəs bu iki fərqli görünən sütun, yanacaq və sükan, bir-biri ilə necə əlaqələnir? Bax, indi bütün parçalar yerinə oturacaq. Gəlin bu güclü əlaqəni daha yaxından incələyək. Baxın, məsələ nə qədər sadədir. Sağlam qidalanma sizə nə verir? Yüksək enerji və aydın düşünmək üçün konsentrasiya. Yəni, sizin batareyanız 100% doludur. Nizam-intizam isə həmin o 100%lik enerjini götürüb bir hədəfə, bir məqsədə doğru yönəldir. Təsəvvür edin, enerjiniz var, amma nə edəcəyinizi bilmirsiniz, o enerji boşa gedir. Və ya əksinə, böyük planlarınız var, amma yerinizdən tərpənməyə enerjiniz yoxdur. Gördüyünüz kimi, biri olmadan o birinin mənası qalmır. Deməli, bütün bunları birləşdirən ortaq bir cəhət var. Həm qidalanmanı, həm də nizam-intizamı işlək edən super güc eylidir. Planlaşdırma və özünü idarə etmə. Yeməyinizi planlaşdırdığınız kimi, gününüzü də, həftənizi də planlaşdırmalısınız. Hər şey bu bacarıqdan başlayır. Yaxşı, bu qədər nəzəriyyə bəsdir. Gəlin indi bütün bunları real həyata tətbiq edək. Elə bugündən başlaya biləcəyiniz çox sadə bir yemək planı nümunəsinə baxaq. Bax, bu, hər kəsin rahatlıqla tətbiq edə biləcəyi sadə, amma çox effektiv bir plandır. Səhər enerjili başlamaq üçün yulaf kimi geç həzm olunan karbohidratlar. Günorta zulal, tərəvəz və tam taxılla tarazlığı qoruyuruq ki, günün ikinci yarısında enerjimiz düşməsin. Axşam isə bədəni yormaman üçün daha yüngül, az yağlı zulal və tərəvəzlər. Və o məşhur enerji düşüşlərinin qarşısını almaq üçün də ara yeməklər, meyvə, qatıq və ya bir ovuc çərəz. Gördüyünüz kimi, heç də çətin deyil. Beləliklə, gəlin bütün danışdıqlarımızı bir yerə yığaq və görək bu möhkəm təməlin üzərində nələr inşa etmək olar. Yadda saxlayın, sizin potensialınız, sizin uğurunuz iki möhkəm sütun üzərində dayanır. Bədəninizdə yaratdığınız enerji və o enerjini yönəltdiyiniz diqqət, yəni nizam-intizam. Bu iki sütun nə qədər sağlam olarsa, siz də o qədər yüksəyə qalxa bilərsiniz. Uğur təsadüf deyil, bir seçimdir. İndi ki, bu təməlin planı, yəni yol xəritəsi artıq əlinizdədir, bir düşünün, ilk olaraq nə inşa edəcəksiniz? Hansı hədəfə doğru addım atacaqsınız? Cavab sizdədir. Enerjinizi toplayın, istiqamətinizi müəyyən edin və başlayın.